Yani Rusya bizden beraber hüquqlu qonşu kimi yox, ağa kimi rəftar edilsin. Ağa nökərlə rəftar necə edir, onlar bizden bu gün rəftar edilmək istəyirlər. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamı Emindi. Qonağım isə tanınmış politoloq Zərdüşt Əzadədir. Zərdüşt bəylər Gürcü-Kafan yolunun açılmasını Qarabağ ətrafında və ölkədə gedən son prosesləri müzakirə edəcəyik. Zərdüşt bəy, xoş gördük sizi. Hoş geldiniz. Zərdüşt bəy, bildiyiniz kimi Azərbaycan tərəfindən bu günlərdə Gürcü-Kafan yolu bağlandı. Ondan bir neçə gün sonra isə bu yol açıldı. Həmin gecə Putin Paşinyana zəng etdi. Məlumata görə isə avqustun 31-i Rusiya və Ermənistan Xarici İşlər Nazirləri görüşməlidirlər. Necə düşünürsünüz? Bu Qarabağ ətrafında gedən son proseslər, Putin'in Paşinyana zəngi, Rusya və Ermənistan Xarici İşlər Nazirlərinin görüşü bizim üçün, yəni Azərbaycan üçün hansı nəticələr hesablanıb? Ümumiyyətlə də Gürcü-Kafan yolunu Azərbaycanın bağlayıb açmasında qazancı nə oldu? Kazancı oldu ki, sadece Ermenistan'a izah etti ki, bizim təsir imkanlarımız var. Bilirsiniz ki, ondan evvel iki Ermeni hapisi gelip bizim bir sərhədçi əskərimizi sünbüyünə vurmuştular. Xoşbəxtlikdən tələf olmadı, yaralandı, indi müalicəsini aparırlar. Böyle yaralayıp kaçıp gitmişler. Azərbaycan tərəfi Ermənilərə bunu deyəndə onlar imtina edirlər, belə şey olmuyor. Azərbaycan da cəza tədbiri olaraq bizim təbii ərazimizdən keçən o erməni yolu bağladı. Müəyyən çətinliklər onlar üçün yarandı, problemlər yarandı. Sonra Rusiya müdaxilə elədi və s. Və indi biz açmışıq, yəni sübut eləyəndən sonraki bizim təhsil imkanımız var. Orada sürəti həddində müəyyənləşdirmişik, azaltmışıq xeyli, müəyyən orada maneələr qoymuşuq. İndi tam nəzarətimizdə yollarına davam edirlər. Yəni bizim məqsədimiz Ermənistanı diz çökdürmək deyil. Bizim məqsədimiz onlardakı iqtisadi həyatı dondurmaq deyil. Bizim məqsədimiz Ermənistanı təbii halına gətirib ona anlatmalıdır ki, bizimlə dil tapsın və bizim də hüquqlarımızı tanısın. Qaldı Rusiya ilə Ermənistanın görüşməsi, danışması, İstər Putin'le Paşinyan'ın telefon danışmaları, Xarici İşlər Nazirlərinin əyani görüşü. Bunlar hamısı təbii prosesdir. Çünki Ermənistan Rusiyanın yaxın müttəfiqidir və öz xarici siyasətini, xüsusilə Qarabağ sayəsində Azərbaycanla bağlı siyasətini Rusiya siyasəti ilə tam uzlaşdırır. Və mən deyərdim ki, açıq şəkildə Rusiyanın diktəsiyle bu siyasəti həyata keçirir. Ona görə biz Ermənistanla siyaset hakkında danışmamız esasen Rusya'yla bağlı siyasetimizi müzakirə etməliyik, onun üzerinde düşünmeliyiz. Rusya ne istiyor bizden, biz Rusya'dan ne istiyor, biz bunu özümüz için aydınlaştırmalıyız. Tabii ki biz anlıyoruz ki Rusya hiç istemez ki Qarabağ meselesi bir mərhələ həll olsun. İstemez çünkü eğer Qarabağ meselesi həll edilsə, Rusya'nın güclü təsir imkanları əlindən çıxar. Sadece qonşu kimi əlbəttə ki münasibətimiz qalacaq. Nə onlar ay ölkəsidir, nə bir ay ölkəsi. Xeyli bir müştərək aralarımız var Rusiya ilə. Rusiya rəsi yaşayan Azərbaycanlılar, Azərbaycan rəsi yaşayan gəzgirlər, sonra iqtisadi, ticari əlaqələrimiz, ordumuzun silahının müəyyən bir hissəsi Rus silahıdır və təhlükəli məsələlər var. Tranzit məsələləri var, hələ irəlidə İrandan keçəsi, şimal-cənub tranzit xətti, dəmir yolu var. Bunlar hamısı bizim müştərək marallarımızdır. Dünya bazarında neftin, qazın qiymətinin tənzimləməsində Azərbaycanla Rusiya özü sayılarını uzlaşdırır. Yəni bütün bunlar bizi birləşdirir, amma biz istəmirik ki, Rusiyanın təbii münasibətlərimiz, Rusiyanın əlində olan və bizə təzyiq aləti kimi istifadə edilən Qarabağ münaqişəsi vasitəsilə tənzimlənsin. Və ona görə biz çalışırıq ki, Rusiyanın Qarabağ münaqişəsinə təsirini mümkün qədər azaldaq. O cümlədən sülh məramları 5 ili tamam olandan sonra yola salaq hörmətlə. O vaxta yanda Ermənistan münasibətləri adi, normal münasibətlər seviyyəsinə gətirir, tənzimləyək.
Və bu münasibətlərin tənzimləməsinə mane olan əsas tərəf məncə Rusiyadır. Çünki Ermənistan artıq 44 günlük müharibədən sonra çox istəyir ki, həm Azərbaycanla, həm Türkiyənin münasibətləri normallaşırsın. Çünki bunlara həm iqtisadi böhrandan çıxmaq imkanı verir, həm siyasi dalandan çıxmaq imkanı verir, həm də onlara bir nəfəs verirdi, əgər ki, nəfəsi yaşlar. Amma Rusiya buna imkan verir. Niyə imkan vermir Zərdüş bəy? Bax, bayaq özünüz sual etdiniz ki, Rusiya bizdən nə istəyir? Öz sualınız elə özünüzə imanlaması. Yəni, Rusiya nə istəyir? Azərbaycan da, Ermənistan da Rusiya qarşısında deyil, çökmüş şəkildə dursun. Yəni, Rusiya bizlə bərabər hüquqlu qonşu kimi yox, ağa kimi rəftar edilsin. Ağa nökərlə rəftar nə qeyilir, onlar bizlə bu gün rəftar edilmək istəyirlər. Hərçəndir ki, Azərbaycan qoşulmamışlar hərəkatın üzvüdür. Dəfələrlə deyib ki, bizim NATO-ya getmək fikrimiz yoxdur və bizim Avropa Birliyi bizi heç qəbul etmək fikrimiz deyil, nə bizi, nə Gürcüstanı, nə Ermənistanı. Və biz ümumiyyətlə Rusiyayla düşmənçilikdə maraqlı deyirik. Biz normal, dost, mehriban münasibətlə maraqlı, amma Rusiyanın imperiya təfəkkürlü qüvvələri heç bir razılaşmalar ki, Azərbaycan müstəqil, özündə hörmət tələb edən bir dövlətə çevirsin. Onlar bunu qəbul. Xüsusilə bunu Ermənistandan görmək istəmirlər. İstəyirlər elə Ermənistan həmişə nökər kimi qalsın, diş çökmüş şəkildə qalsın. Bu onların psixoloji bir problemidir Rus diplomatiyasının, Rus siyasətçilərinin. Və bu psixoloji durum Rusiya dövlətinə, Rusiya xalqına çox bəlalar gətirdiyini yəkin-yəkin gətirib. Zərdüş bəy, Azərbaycan hökumətinin Rusiya ilə yürütdüyü siyasət sizi qan edir mi? Tam şəkildə yox. Mən deyərdim ki, əlbəttə hər şey nisbətdə bilmir. Əvvəlki dövrə nisbətən bizim siyasət bir qədər daha uğurludur. Yəni, İlham Əliyevində, hətta prezidentliyin ilkin dövrlərində bu siyasət uğursuzluydu. Amma son zamanlar münasib, əlverişli şəraitdən istifadə edərək Qarabağın 75%-ni alıb və bu uğurlu siyasətdir, mən deyərdim. Amma o 25%-i qaytarmaq üçün mənim fikrimcə Azərbaycan hökuməti, Azərbaycan hakimiyyəti barış potensialından istifadə eləməlidir. Yəni, necə yürütdüyü siyasəti dəyişiklik eləməlidir, imkan verməlidir ki, erməni tərəfi də Rusiyanın təzibindən və buxovlarından xilas olsun və onun üçün mütləq həm danışıq tərsini dəyişmək lazımdır, həm də verilən təklifləri də bir qədər yumuşatmaq lazımdır. Bəli, bir qalib gəlmişik. Bəli, biz 75%-i azad etmişik Qarabağın. Amma 25%-ni də Rus durur və Rusu çıxartmaq üçün biz mütləq Ermənistan tərəfindən birgə işləyək. Yəni, Ermənistan tərəfindən biz iki tərəfli səviyyədə ümumi dil tapmalıyız ki, o da biz də Rusiyanın təzyiqindən təzik vasitələrindən xilas olaq. Və bunun üçün, məsələn, biz elə məsələlər var ki, o məsələdə biz güzəşi geçsək, bizdən nə pul istəyir, nə də siyasi güzəş istəyir. Məsələn, bir nə misal çəkin. Buyurun. İlham Əliyev, Ermənistan danışmaq, yalnız vuraram, yıxaram, dəmirəm, vurub, bir qalib gəldik, nə oldu və s. Bu danışıq tərzini dəyişmək lazımdır. O, müharibə dövründə anlaşılanı idi, düşmənçilik idi, amma indi bir barış axtarılsa, mütləq danışıqda dəyişmək lazımdır, danışıq tərzini dəyişmək lazımdır. Ancaq onlarla öz üstüyə mülayim davrananda da münasibətləri çox agresiv olur. Bizim orduya qarşı hər gün təxribat sərgiləyirlər, hər gün atəşkəsi pozurlar. Möhtərəm həmkarım, biz sabah da onlarla mülayim danışmışıq. Üçəncə, son 30 ildə vurub yıxmaqla danışmışıq. İndi vurduq, yıxdıq 75%-ni Qarabağın alaq, gəlin indi sınavdan keçirək. Biraz mülayim danışıq. Yəni, danışıq tərsinin dəyişilməsi bir şərt. İkinci, elə məsələ var ki, onun bu dəqiqə həll edilməsi Azərbaycandan tələb olunmur. Məsələn, Zəngəzur yolu. Əvvəla Horadizdən Mincivana gedən dəmir yolu ermənilər tərəfindən dağıdılır. O indi təzdən çəkilir və deyilənə görə 2 ildən sonra hazır olacaq. Yəni, əgər indiki an Ermənistan razı olur ki, Zəngilandan bizə koridor verir, biz orada dəmir yolumuz yoxdur, şasi yolumuz yoxdur, 2 ildən sonra olacaq. Amma biz davasını indi aparırız, indi verməlisin.
Gəlin biraz deyək ki, bizə Zəngilandan dəhliz lazım deyil, sümükdən. Bizə yol lazım. Fərq var, yol və dəhliz. Dəhlizin mənası odur ki, dəhliz ekstriteriyadır. Yəni, dəhlizə nəzarəti həmin dövlət yox, digər dövlət edir. Ne deyir ki, məsələn, o Laçın dəhlizi. Laçın dəhlizi kim nəzarət edir? Rusya özü üçün Ermənistan'da da belə bir status istəyir. Bizə bu lazımdır. Rusiyanın Ermənistan'da xüsusi bir statusu bizə lazımdır. Mənə lazım deyil. Mənə Zəngəzurda Naxçıvana yol lazımdır. Dəmir yolu və şose yolu. Ona görə mən dəhliz sözünü Rusiyanın xahişi ilə dəhliz sözünü deyirəm. Mən deməyim. O Rusiyanın özü işidir. Ermənistan edir istəyir, məcburiləsin, dəhlizə razı salsın. Ama biz deməliyik ki, bizə sünükdən Naxçıvana, Zəngəzurdan Naxçıvana dəmir və şose yolu lazımdır. Bu, yani, bizim güləşimiz bu olacaq. Yəni, barış potensialı budur ki, biz Rusiya üçün, Şeyh Əhməd Əli ilə ilan tutmaq bizə lazım deyil. Yəni, Rusiya üçün o Ermənistandan dəhli üçün ekstriteritorial hüquq istəyir ki, FSB-nin sərhəd qoşunları orada ağa olsunlar. O bizə lazım deyil. Onu Ermənistan bilər, onun bazaları var orada. Hansı şərtlə razılaşır gəlir ki, FSB-nin sərhəd qoşunları bu yola nəzarət eləsin, özləri bilirlər. Bunu bizə lazım deyil. Və nəhayət. O delimitasiya demarkasiya var. Əvvəl delimitasiya xəritə üzərində sərhədlərin müəyyənləşməsi. Buna Rusiya qoşulur ki, mənim xəritələr var. O xəritələr bizdə də var. Biz deyək ki, Rusiya mütəxəssisləri iştirak etsin. Və qərbdən də 1-2 nəfər sərhəd hüququ sahəsində görkəmli mütəxəssis tələb edir, xahiş edir. Bax, Fransada gəlsin. Onsuz da son qərar Azərbaycan və Ermənistan tərəflərinin asıldı. Biz heç kəs məcbur edilməz ki, hüquqlarımızdan geri çəkilir. Yəni, bu da bir barış adımı olacaq ki, biz bu delimitasiya məsələsini sürətləndirmirik. Çünki delimitasiyadan sonra demarkasiya gəlir. O əskərlərin çıxıb yüksəkliklərə tutması və s. Əgər biz delimitasiya danışıqları zamanı ona nail olsaq ki, o Azərbaycan ərazisi kimi tanımlayacaq, onsa bizim sərhədçilərimiz ora çıxacaq. İndi çıxmasın, 2 ildən sonra çıxsın. Qaçı qaçdır, kimsini qovur. Bizə əsas odur ki, tənzimləmə prosesi başlasın. Bu tənzimləmə prosesi dövründə Azərbaycanla Ermənistan arasında iki tərəfli danışıqlar başlasın. Rusiyasız. Rusiya həmişə danışıqları çalışacaq ki, biz razılığa gedə bilməyik. Və eyni zamanda bu danışıqlar başlasın Azərbaycan Ermənistan danışıqları. Mən əminəm ki, Ermənistan Türkiyə danışıqlarına başlayacaq və çox uğurlu gedəcək. Və mən əminəm ki, bizdən əvvəl Türkiyə Ermənistanla münasibətlər quracaq. Və mən əminəm ki, Türkiyənin sərhədlər açılandan sonra, diplomatik münasibətlər qurulandan sonra, Türk biznesi Ermənistana, Ermənistan biznesi Türkiyə gedəndən sonra oradakı ab-hava dəyişəcək. Türk düşmən də deyən adamın gözünü çıxaracaqlar. Çünki Türk düşmən deyil, Türk şərikdir, Türk tərəfi müqabildir, Türk mehriban qonşudur. Türk bizim Ermənistanın qərbə tərəf yolumuzdur, dənizlərə tərəf yolumuzdur. Dəmir yol açılacaq, şose yol açılacaq. Bu bizim bir Azərbaycanın potensialıdır, Azərbaycanın məziyyətidir. Azərbaycanın üstünlüyüdür ki, Ermənistanla Türkiyənin yol açır. Hələ o futbol diplomatiya zamanı, Sürük protokolları imzalanında, onda da biz çox istəyirdik. Məsələn, Azərbaycanın müəyyən bir siyasi və ictimai qüvvələr vardır ki, istəyirdik ki, Türkiyə Ermənistan münasibətləri normallaşsın. Çünki bu bilirdi ki, bizim xeyrimizədir, Azərbaycanın xeyrinədir. Ha, bunu Rusiya əmr elədi buradakı öz nökərlərinə. O nökərlərə getdilər, Türkiyədə Şirən qaldırdılar və o sülh protokolunun icrasına mani oldu. Hansı nökərlərə Zədüş bəy? O Türkiyə gedib qışqıran ki, Türkiyə Ermənistanla heç vaxt yox, sərhədləri açmamalı. O nökərlər. O, bak, kim idi o üz üstüyü? Azərbaycanda Rusiyanın ən sayda 5-ci kolonnası var. Dövlətin ən yüksək səhvlərində. Kim bilmirdi, bilinmirdi ki, Azərbaycanda kim işləyir Rusiyaya. Ordusunda var idi, prezident aparatında var idi, Nazirlər Kabinetində var idi, Xarici İşlər Nazirliyində var idi. Hər səviyyədə Rusiyanın agenturası Azərbaycanda işləyir. Və onlar imkan verirlər ki,
Türkiye'nin Ermenistan münasibetleri normallaşsın. Ondan sonra Türkiye Ermeniler cemiyetine təsiri onu yumuşatsın ve Azerbaycan'la barışa söz verilsin. Onlar yine de var mı Zerdüşt Bey? Elbette var. Elbette var. Kör kör görüyor. Yani bugün köklü şeyleri bir ana çıkartma mümkün değil. Ve ben düşünüyorum ki yani Azerbaycan'da bu işin hoş münasibetleri istemek düşman olmak demek değil Azerbaycan'a. Mesela hem yaxşı adıma gelir ki 90'cı ilin evvelerində mən şey deyəndə ki Rusya'ya şulak atmayın, Rusya'ya kəllə atmayın. Mənə dedi ki Rus pərəst. Mən dedim o kişi xəritəyə baxın, Azerbaycan'dan şimalda nəhəng bir dövlət var. Nüvələk istifahı olan bir dövlət var. Bu dövlətdən hamı dünyada qorxur, Amerika'dan ondan qorxur. Ama bu devletten dil tapmak lazımdır. Azerbaycan balaca cevan devleti. Dil tapmak da mühendir ki, Zahid Şahzade Rus Pərəst. Deyirdim, İran'a şurada atmayın, İran'a tepi atmayın. Baxın xeritiyaya, canıbda öyle bir nəhəng devlet var, qədim devlet var. O ilan hiç Amerika bacanır. Mühendir ki, İran Pərəstdir. Məsələ pərəstlikdə deyil. Məsələ real, realist yanaşmadır. Real siyasi, xarici siyaset lotuluk tələb eləmir. Belə vurarlar, belə yıxarlar. Bəzi sosial şəbəkələrdə oxuyuram. Rusya bunu deyək, Rusya belə vurar. Hara vurursan, necə vurursan, nəyə vurursan. Azərbaycanın Suriye çevirmişsən, bərbad xarabazaya çevirmişsən. Onda vurmaq olar. Amma əgər ağınla hər işi vermişsən, dilin altına qəm qoymalısın. Danışmalısın mədəni və müəyyən güzəşlərə hazır olmalısın. Çünki biz ondan haqqımızı istəyirik. Haqqımızı halen, fəvrən də tələb edə bilərik. 2 ildən sonra, 3 ildən sonra, amma etkisiz. Baxın, Qazaxıstan necə qurmuşdu Rusiyanın nasibətləri? Nursultan Abişiviç, Nazarbayev, Rusiyanın bir növbəli müttəfiqi. Rusiya Qazaxıstana nəsə elədi? Yox, eləmədi. Amma kim elədi? Ukrayna elədi, Moldova elədi, Gürcistan elədi, Azərbaycan elədi. Bizə elədi. Amma Nursultan Nazarbayev Rusiyanın dostu, Rusiyanın qardaşı deyilə Qazaxıstanı müstəqil dövlət gücləndirdi, sabit qədəm elədi, münasibətlərin qurdu, indi bu şey işə yetmir Qazaxıstan. Zərdüşt bəy, dediniz ki, elə etməliyik ki, sülh məramları vaxtı çatanda hörmətlə yola salmalıyıq. Biz bunu necə etməliyik, necə edəcəyik ki, bunları hörmətlə yola salaq? Bunlar öz xoşlarına hörmətlə çıxıb gedəcəklər bir yəni. İndi üç tərəfli bəyannaməyə yazı salıb. Nəyə görə Rus sülh məramları gəliblər Qarabağa? Erməni əhalisinin təhlükəsinə təminat etmək. Düzdürmü? Erməni əhalisinə biz hücum eləmək şindəyik, yox. Onları öldürmək şindəyik, yox. Onları qovmaq şindəyik, yox. Biz onlarla münasibətləri normallaşdırmalı. Onlara qorxu var, bizdə inamsızlıq var, onlara nifrət var, bizə nifrət var. Bu hamısı anormal vəziyyətidir. Adam qonşusundan nifrət etməz, adam qonşusundan qorxmaz, adam qonşusundan normal münasibətlər bəsləyir. Əgər özün normaldırsan, xəstə deyilsin. Demək, bizə nə lazımdır əsas? Ermənistanla, Ermənistan Respublikasıyla və Qarabağdakı ermənilərlə normal münasibətlər qurmaq. Bütün dünyaya göstərmək ki, onların təhlükəsinə heç bir xətər yoxdur. Onlar normal yaşayırlar, dolanırlar, gedirlər, gəlirlər, onları öldürən yoxdur, başın kəsən yoxdur. Və bütün dünya görəndən sonra, 4 il keçəndən sonra biz Ruslara deyəndə ki, siz çıxa bilərsiniz, çox sağ olun. Siz bizim aramızdakı münasibətlərin normallaşması üçün bizə möhlət verdiniz. Gedə bilərsiniz. Onda Rusiya deyə bilməz ki, ya biz geçək bunlar erməniləri öldürəcəyik. Yox, elə şey yox. Bütün dünya görür, beynəlxalq təşkilatları dəvət edir. Gəlsinlər burada iki xalqın barışdırılması məsələsi üçün qrant ayırsınlar, təlimlər keçsin, müəyyən birgə proyektlər, layihələr eləsinlər iqtisadiyyat sahəsində, mədəniyyət sahəsində, İnsaniyyət sahəsində eləsinlər de. Yəni biz Qarabağ ermənilərlə barışandan sonra bizim əlimizdə danılmaz əsas olacaq ki, Ruslara deyək ki, çox sağ olun, siz bizə kömək elədiniz. Bu ağır mərhələni keçməyə kömək elədiniz. Biz erməni xalqı ilə barışmışıq. Artıq sizə lazım deyil onların təhlükəsində təminat verir. Bu təhlükəsində təminat verir Azərbaycanın polisi, təhlükəsiz xidməti, hökuməti və oradakı artıq Azərbaycanla barışmış erməni icmasının axsaqqalları, baş bilənləri,
O Ermənistan, Ermənilər Qarabağda bizim vətəndaşlardır. Bizdən barışırlar, bizdən qorxmurlar. Amma indi erməni qadın sosial şəbəkələrə yazır. Qarabağda hara gedirsən, Azərbaycan bayrağını görürsən. Mən qorxuram, bizim uşağımızın gələcəyi nə olacaq? Aman, aman, biz türklər arasında. Xəstədir də, qorxur bizə. Xəstəni ixlas eləmək üçün. Onun başını kəsmirlər ki, ona deyirlər ki, bacın, qardaşım, yanılırsa mən sənin düşmənin deyiləm. Bu bizim torpaqdır. Sən burada yaşayırsan, sakinsən burada, vətəndaşsan. Sən hüquq tanıyır burada. Sənə toxunmayacaq, döyməyəcək, qovmayacaq. Yəni, bizim Qarabağ probleminin həlli üçün, Rus hökmranlarının getməsi üçün əsas məqsədimiz nədir? Ermənistan Respublikasının və Qarabağdakı erməni əhalisinin barışmaq. Bu barış potensialını işə sal, ondan sonra olsun, sıx əlini də ki, çox sıx. Bir demək, qonaqlıq aç, kebab çək, araq ver, yesinlər belə ki, Rus xalqının, Rus əskərinin sağına çox sıx, bizə kömək elədik ki, ermənilərlə barışdır. Budur siyasət, ağlı siyasət budur. Yoxsa bizim sosial şeyde yazan kimi erməni söylüyor, Rusu söylüyor. Ne için söylüyorsun? Söylüyorla müharibə olduğu, müharibəni olmaq için biz Azərbaycan Rusiyayla çok sıx əməkdaşlar eləmişdik. Bunu heç kəs imtina eləmir. Zərdüş bəy, bildiyiniz kimi 26 avqust tarixində əskər Cəmil Babayev sülhməramların nəzarətində olan əraziyə keçdi və onu orada separatçılar həbs etdilər. Bizim Müdafiə Nazirliyi isə onun haqqında cinayət işi başlandığını bildirdi. Ancaq sosial şəbəkədə insanlar xəstə bir şəxsin, psixi durumu gərgin olan bir adamın Gəncədən Ağdərəyə özünün gəlməsinə inanmırlar, şübhə ilə yanaşırlar. Sizcə burada şübhəyə səbəb ola biləcək məqamlar varmı və varsa bu nədən ibarətdir? Deyirsiniz, burada şübhəsiz ki, Cəmil Babayev ora gedib, giribsə, adam da xoşdur. Çünki hansı bir ağlabatan məqsəd ola bilər, nəcib bir məqsəd ola bilər ki, ora gedsin. O bir tərəfdən, əgər Azərbaycan təhviliyirsə ki, bu adam Gəncədə ruhi xəstəlikdən müalicə alırdı, nə üçün də anlatsınlar bizimki. Və gəlib ora düşübsə orada, heç kəs öldürmür bəhəndir ona. Sadəcə oraya gedib, indi onu orada saxlayacaqlar, bir müddətdən sonra bıraxacaqlar. Yəni bu məsələyə hansı bir ciddi önəm vermək, bunu iki xalqın, iki dövlətin və ya üç dövlətin arasındakı hansı bir münaqişəyə səbəb olacaq, narazılığa səbəb olacaq, səbəb kimi göstərməyə lazımdır. Bizim 44 günlük müharibədə 3000-ə yaxın şəhidimiz dünyasını dəyişdi, 2900-dən çox şəhidimiz dünyasını dəyişdi. Allah onları rəhmət eləsin. Minlərlə, minlərlə əskərimiz yaralandı, əlil oldu. Budur mühüm məsələlər. Amma bir nəfər əskər gedib ora, düşüb orada, əsir düşüb. Buraxarlardır. Bizdə 100-dən çox erməni vətəndaşı əsirlikdədir, saxlamışıq onları. Mühakimədə eləyirik, cinayət şey edirik. Burada bir hansısa bizi zədələyən ləyaqətimizi, vicdanımızı ləyaqətləmişik. Bir insandır, Allah ona rəhmi gəlsin, düşüb orada. İndi görəm, buraxacaqlar. Zərdüş bəy, başqa bir məqama da diqqət çəkmək istəyirəm. 28 avqust tarixində isə sizə də məlum olduğu kimi Əskər Həziyev Çingiz Ramnoğlunun şəhid olması barədə sosial şəbəkədə məlumat yayıldı. Ancaq Müdafiə Nazirliyi Əskərin şəhid olduğunu yox, intihar etdiyini açıqladı. Həmin xəbərin sosial şəbəkədə altında yazılan rəyləri oxuyanda görürsən ki, insanlar Müdafiə Nazirliyinin açıqladığı bu məlumata da bir şübhələn yanaşırlar. Ümumiyyətlə, əskərin intihar etdiyinə inanmırlar. Və sizcə Müdafiə Nazirliyi doğru mu danışır, yoxsa yalan mı? Əvvəla, bir ölkənin Müdafiə Nazirliyi kimi mötəbər bir idarəsinin sözlərinə vətəndaşa inanması yaxşı hadisə deyil, yaxşı əlamət deyil. O bir tərəfdən biz Azərbaycan vətəndaşları hökumətimizdən o qədər yanlış məlumatları eşitməyi öyrənmişik ki, onlar bəzən doğrudan deyir ki, doğru da deyəndə inanmıyorlar. Qaldı Azərbaycan ordusunda əvvələ nisbətən xeyli vəziyyət yaxşılaşır.
yani Səfər Əbi vaxtında dərəbəylik, oğulluq, kütləvi, talançılıq vs. İndi nisbətən vəziyyət normallaşır. Ona baxmayaraq. Görünür, anormal vəziyyət olur ki, əsgər hətta ailə problemləri ucubatından intihar edirsə, geri o oğlu da ata-bala münasibətlər olsun, o zabitə öz dərdin desin. Desin ki, bəs, cənab zabit, mənim ailəmdə filan müşkülər var. O da hökumətə, komandanlığa məruz eləsin, desin ki, əskər ailəsinə kömək eləmək lazımdır, müşkülərini həll etmək. Yəni, bu, əgər hökumət vətəndaşına doğma münasibət bəsləsəyir, idealda belə olmalıdır ki, o əskər gəlib həyatını vətənə fəda etməyə hazırdır, gəlib cəbhədə durur və belə bir şəraitdə hökumət də o əskərin ailəsinə kömək eləməliydi, onun problemini həll eləməliydi. Əgər maddə problem vardır, bilmirəm nədir problem. Amma var da, müşkülər var. Bu növədən əskər gedib özünü öldürür. Bizim əlimizə heç bir sübut əsası yoxdur ki, biz müdafiə nazirinə inanmıyıq. Və o bir tərəfdən də görünür ki, hansısa bir indiyəcək olan münasibətlər əsas verir ki, vətəndaşlar müdafiə nazirinin rəsmi açıqlamasına şübhə ilə yanaşır. Bu, bunu dediyim, amma bir şeydir sırası. Siz sosial şəbəkələri hansı bir həqiqəti meyyarı kimi qəbul eləmir. Bizim əhalinin səviyyəsi, xüsusilə siyasi savaş səviyyəsi hədsiz aşağıdır, təəssüf edirəm. İnsanlar üzvüları bilmirlər, dünya haqqında, gerçəklik haqqında düzgün təsəvvürləri yoxdur. Azərbaycan vətəndaşı bütövlükdə götürəndə savadı yüksək deyil. Yəni, bizə bu savadın yüksəlməsi üzərində cəmiyyət kimi, dövlət kimi işləmək lazımdır. Məktəbimizin, ailə məktəblərimizin səviyyəsini yüksəltmək lazımdır. Mediyamızın səviyyəsini yüksəltmək lazımdır. Vətəndaşları, şüurlu vətəndaşı yetişdirməyə təbii etmək lazımdır. Bu sahədə bizim böyük müşküllərimiz var. Zərdüş bəy, dediniz ki, Səfər Əbiyevin vaxtından indi Müdafiə Nazirliyində vəziyyət yaxşıdır. Xeyli yaxşıdır. Amma tətər hadisələri, yəqin ki, sizin də məlumatınız var, mediada o hadisələrin qurbanları çox acınacaqlı bir mənzərə ilə rastlaşdıqlarını vurğulayırlar. Bu halda bu hadisələrlə bağlı Müdafiə Nazirliyində vəziyyətin yaxşı olduğunu deməyə əsas verir mi bu mənzərə? Verir, verir. Niyə görürəm? Bir var total pislik. Bir də var, xeyri yaxşılaşır, amma hansısa bir sahədə pis vəziyyət davam edir. Niyə? Çünki mən düşünmürəm ki, Zakir Sənov hakimi mütləq. Bizim bütün dövlət aparatında toxunulmazlar var, əzizlər var, sevimlilər var, arxası olanlar var. Və onlara bəzən birinci şəxslərin də, nazirlikdir, birinci şəxslərin birinci çatmır. Ordu çox Azərbaycanda mürəkkəb bir şeydir, fenomendir və ordu genel olan hamısı heç də 100% Zakir Həsənova qarşısında əyib baş üstə demir, onların arxası var və onlar da yəqin ki, özlərin başqa cür aparırlar. Zakir Həsənova onlara güc atmır. Yəni, istəyən tərtər hadisələri ondan qaynaqlanır, Zakir Həsənovun gücü çatmır həmin generallara. Bəli, bəli. Bəli, bu məlum məsələ. Bəzi adamları İlham Əliyevin gücü çatmış. Yəni, elə adamlar var. Bəli, var, elə adam var. Elə adamlar, bütün Azərbaycan, əhli Azərbaycan deyir ki, bu adamlar oğurdular, şeydir, qanunu pozurlar, milyardərdirlər, Azərbaycanı talayırlar və s. edirlər və arxaları da xaricə qaşırlar Azərbaycan pullarını. Amma İlhamın onları gücü çatmış. Gözəndin gücü çatmış. Bəzənə çatır, vaxt gələndə bəzənə çatmış. Bəzənə çatır, vaxt gələndə onları dəyişir. Neçə il lazım oldu ki, Ramiz Mehdivi yerindən dəbərsin. Mümkün deyil. Hamı, heç yəni, gücü çatmadı ona. Gücü çatmadı. Müəyyən bir şərait yetişdi, ondan sonra gücü çatdı. Ziyan Əhmədov gücü çatmadı. Məsələn, mən əminəm ki, elə indi bir də Ali Qaxlar var ki, İlham Əliyev onlara gücü çatmadı. Onlar hansılardır Zərdüş bəy məsələ? Göz görəsi. Kemalettin Heydərovdur, Cənikdir, Azalı basıb soyub 20 ildən yuxarı.
Onlar hamısını o iki milyarderdirler. Onlara bak da bilmiyorlar. Onlar Azərbaycan qanunlar kodurlar, diğer vətəndaşların cibinə girirlər, Azərbaycan qanunlarını tapdalıb keçirlər, onlara bir şey. Bak şimdi, indi 5-6 icra başçısını mühakimə edir. Ama bildirir ki, icra başçıları uyudan tutma, hamısı mühakimə olmalı, işten çıxarmalıdır onlar. Onlara bir şey çatmır. İcra başçılarına da bir şey çatmır ki, yani? Bəli, bəli. Bunlar hamısı bir dövlət aparatının təhbisləridir. O götürüp, ben oturmuşam de masanın üstünde, baltanı götürüp masanın ayağını kırsam, özüm yıkılacağım. Ah, özür dilerim, icra başçısı çok aşağı strukturda olan aşağı bir işti. Ona necə gücü satmayalım? Ama onlar müəyyən bir müteşekkil işleyen, müteşekkil fəaliyyət göstərən bir dövlət cihazının tərkib hissələridir. Hamısını dəyişmək mümkün deyil. Birdən-birə, kəsirlər ki, məsələn, gazetdə sən işləmişsən də götür. Gazetin bütün işlərin birdən-birə dəyişmək olar. Gazet çıxmayacaq. O gazetə xəbər gətirən, onu maketin düzəldən, onu rəşiyyata aparan, onu hamısını birdən-birə mümkün deyil. Birisi dəyişir, birini çıxardırsan, ikini çıxardırsan, artıq gazetdə başlayır hansı bir dəyişiklik. O yüzü dövlət aparatı. Dövlət aparatında da adamları hamısını birdən-birə bu mağulda da olur dəyişmək. Həyatda isə böyle şeyler olur. Zəliş Bey, başka bir məsələyə diqqətinizi çəkmək istəyərdim. Bildiyiniz kimi, hazırda dünyada və ölkəmizdə koronavirus bəlası hər kəsi narahat edən bir məsələdir. Bu, özü də ölkəmizdə çox ciddi problemlər yaradıb. Bununla bağlı sosial şəbəkələrdə kifayət qədər narazılıqlar var. İnsanlar təcili yardım xidmətindən narazıdırlar, onların çağırışa gəlmədiklərini, həkim tapa bilmədiklərini, ümumiyyətlə bu müalicənin öz hesablarına elətdirdiklərini, müalicənin də olduqca baha olduğunu qeyd edirlər. Hətta mən izlədim, bir şəhid anası təbibin rəhbərliyinə müraciət edirdi. Eyni zamanda bir qarış da edirdi ki, yəni onun ona diqqət edən yoxdur. Bir vətəndaş olaraq təbibin fəaliyyətini necə qiymətləndirirsiniz? Ümumiyyətlə, təbibin sədri Ramin Bayramlı bir məmur kimi öz üzərinə düşən vəzifəsini yerinə yetirirmi? Siz Ramin Bayramlı dövlət cihazının bir üzvüdür. Hələ dedi, üzvü deyil. Hər şey ondan asılı deyil. Ümumiyyətlə, mən deyərdim ki, Azərbaycanın dövlət cihazı bərbad işdir. Çox yaratmaz işdir. O kadr seçimi əks işarə ilə aparalım. Vicdansız, ələyli, yaltaq, qorxaq, yaratmaz, savadsız adamları yuxarıya çəkirlər. Və bizim dövlət cihazımız zibillənir, çox yaratmaz kadrlarla, bütün sahələrdə, bütün sahələrdə. Çox az sayıda dövlət məmuru var ki, onlar səmərəli, vicdanlı və yaxşı işçilər, onlar azdırlar. Əksəriyyət çox yaratmaz. O cümlədən səhiyyə sayəsində, və həmin hamı bilirdi ki, İlham Əliyin yaxın qohumu doktor Əşrəli. Hamı bilirdi ki, o yaratmaz idarə edir bu sistemi. Bu sistemdə oğurluq, rüşvət xorluq, yaratmaz, qonbazlıq, qayrətçilik, hökmüsürlük. Və sınav anı yetişdi pandemiya dövründə. Dünyanı bürümüş o tacir vəba xəstəliyi ona gətirdi ki, Azərbaycan vətəndaşları müdafiəsiz, himayəsiz qaldılar. Siz deyirsiniz ki, kimsə qarğış edir, kimsə deyir, mən öz həyatımdan deyirlərəm. Keçən il yoldaşım xəstələndi, 4 gün təcili yardımı kağıdına gəlmədi, 4 gün. Sonradan böyük çətinliklə onu mobil xəstəxanaya düzəltdi, dedilər ki, 800 manat ver, 800 manat verdim, səhərsiz zəngilərdəki yoldaşım vəfat edir, gələ var. Allah rəhmət etsin. Allah rəhmət etsin. Mən özüm xəstələndim. Getdim, yoxlatdım, dedilər ki, buzlama 60%. O da yalandır, mən 60%-dan yaşamaq olmaz. Amma getdim, özəl həkim tapdım. Özəl həkimə, 1500 həkimə, 300 manat da şəfqət qardaşına verdim. Gəlib mənə sistem elədə, məni xilas edirlər. Yəni, mən artıq dövlət səhiyyə sisteminə ümid bağlanmıram. Çünki bilirəm ki, yaratmaz, ələyli, insana qəssab qoyuna baxan baxırlar. Qəssab qoyuna nəyə baxır? Kətiyyəyə mətin satıcaq. Onlara da bizim dövlət tibb məhsilləri vətəndaşa qəssab qoyuna baxan kimi baxırlar.
Çünkü onları bu şəraitdə, bu vəziyyətdə İlham Əliyevin dövlət siyasəti qurub. Səhiyyə sahəsində yürütdüyü siyasət. Əvvəl Əli İhsan verirdi bunu, sonra başladı eləməyə Oxşar Şəhəri. Uzun müddət. Ta bu yaxında dəyişiklər, heç şey dəyişmir. Amma indi ki Əli İhsanov, Oxşar Şəhəriyev yoxdur, indi Ramin Bayramlı var. Sizə bir şey deyim ki, bu günlərdə həmin bax bu tədbirin sədri Ramin Bayramlının saxta pasportu satışından gələn gəlirlə böyük bir villa tikdirilməsi ilə bağlı iddialar var. Bu mediada yayılıb bu məlumat. Mən o kağıza baxmışam. Hələlik burada heç bir sübut yoxdur. Rumənistan tövsiyə edirəm ki, araşdırmaların davam edilsinlər. Əgər tapsalar, bilsələr, sübut eləsələr ki, bu Ramin Bayramlındır. Mən hamının mənzil şəraitin yaxşılaşmasını istəyərəm. Amma əlbəttə ki, bu xalqın səhiyyəsi, sağlamlığı hesabına olmamalıdır. Qaldı, yenəcəndir, bütövlükdə Azərbaycanın səhiyyə sisteminin bərbad vəziyyətli olması heç kəsdə şübhət olur. Heç şey. İnsan xatirə demək lazım ki, mən ağır xəstələnəndə, mənim bu, əli yuxarılara çatan dostlarım təbə demişdir və təbirdən zəng edibətdən məndən soruşlar ki, bəlkə hansı bir kömək ehtiyacına demiyordur. Heç bir mən, heç vaxt dövlətdən heç bir ehtiyacım olmuyor. Ölərəm, amma dövlətdən heç istəmərəm. Mənzilimi özüm almışam, qadacımı özüm istəyib azalmışam. Dövlətdən heç yox heç istəyibmamışam. Nə Sovet dövlətində, nə Üstəqil Azərbaycan dövlətində. Belə. Çox sağ olun, Əziz bəy, təşəkkür edirəm. Sağ olun.